Salam. Kanalıma xoş gəlmisiniz. Bu videoda yarpaq dolmasının hazırlanma qaydasını sizinlə bölüşəcəm. Ərzaqları saymağa başlayım. 500 qram çəkimiş yağlı mal əti, yarım stəkan yulub süzülmüş yumru düyü, 100 qram kərə yağı, bir dəstə kişniş, bir dəstə şüyüd, yarım dəstə nanə, bir çay qaşığı qurutulmuş tərxən, bir çay qaşığı qurutulmuş giləmarzə, 2 baş soğan, 2 diş sarımsaq. 300 qram təzə üzüm yarpağı, duz, istiot, sarı kök. Dolma ətin hazırlamağa başlayıram. Bunun üçün soğanın birini xırda-xırda doğrayacağam. Digər soğanı isə sarımsaqla birlikdə rondodan keçirəcəm. Bu prosesi ət çəkə maşında da edə bilərsiniz. Göyrdülləri xırda-xırda doğrayıram. dəyərin bir qaba boşaldıram. Hazırladığım ərzaqları da bura əlavə edib yaxşı-yaxşı yoğuraraq qarışdırıram. Mənim ətim yağlı olduğu üçün mən quruqdan istifadə etmədim. Sadəcə dad qatsın deyə kərə yağından istifadə etdim. Əgər siz yağsız ətdən istifadə etsəniz, 100 qram qədərində quruq istifadə edə bilərsiniz. Yarpaqları qaynar suyun içərisinə salıram. Suyun hər tərəfinə çatması üçün ara bir qarışdırıram. Rəngi dəyişdikdən sonra götürüb aş üzünə yerləşdirirəm. Dolmaları bişirəcəyim qazanın içərisinə azca duru yağ əlavə edirəm. Və dolmaları bükməyə başlayıram. Mən dörd künc formanı seçdim. Siz istədiyiniz formada edə bilərsiniz. Yəqin ki, bunu hər kəs bilir. Bilməyənlər üçün demək istəyirəm ki, ət yarpağının hamar hissəsinə yox, qabar, yəni zoğlu hissəsinə qoyulub bükülür. Və budur, artıq yekunlaşdırdım. Dolmaların üzərinə sıxdığım yarım limonun suyunu və zeytun yağını gəzdirirəm. Bu ona parlaqlıq verir. Daha sonra dolmaların üzərinə boşqa yerləşdirib qapağını örtürəm. Mən dolmaya əvvəldən su əlavə etmirəm. 15-20 dəqiqədən sonra öz suyunu buraxdıqdan sonra üzərinə isti su əlavə edirəm. Bu üsulla etdikdə gördünüz kimi dolmaların kəfi çıxmır. 1 saat yarım, 2 saat ərzində tam suyunu çəkib bişənə qədər qamxodda qaynadıram. Videomu beğendinizse kanalıma abone olmağı, videonu beğenmeyi ve paylaşmağı unutmayın. Hələlik.